Asan imza Azərbaycanda 2013-cü ildən tətbiq olunur. Bu imzanın qiyməti isə bugünə dək bir neçə dəfə dəyişib. Maraqlıdır, asan imzanın qiyməti necə dəyişir? Ödəniş necə müəyyənləşdirilir? Dövlət Vergi Xidmətindən bildirdilər ki, asan imza informasiya kommunikasiya texnologiyalarının tətbiqi sahəsinin genişləndirilməsi və göstərilən elektron xidmətlərin təkmilləşdirilməsi məqsədilə asan sertifikat xidmətləri mərkəzi tərəfindən hüquqi və fiziki şəxslərə sertifikat xidmətinin göstərilməsi ilə bağlı olaraq tətbiq olunur. Ümumi nəzarəti dövlət vergi xidməti həyata keçirsə də, xidmətin təminatçısı Best Solution şirkətidir. Qiymət artımı ilə bağlı şirkətə ünvanladığımız müraciət isə cavabsız qaldı. Asan imzanın rəsmi dillərlərindən birinin satıcısı deyir ki, son vaxtlar bu imza üçün müraciət edənlərin sayı azalıb. 2 dəfə üçün 18 manat 50 qəpik çıxılır sertifikat puluna, 2 manat 50 qəpik çıxılır abunə haqqına, 2 manat da nömrənin aktivasiyası üçün balansdan çıxılır. Satış demək olar ki, çox azdır. Demək 23 manat idi. Niyə? Çünki 3 manat özü hədiyyə verirdi. Balansa 3 manat hədiyyə verirdi. İndi də o balansı hədiyyə vermədiyinə görə biz vururuq o balansı aktivləşsin. Ona görə də onun qiyməti olub 26 manat. Vətəndaşlar arasında keçirdiyimiz sorğudansa belə məlum oldu ki, ölkəmizdə asan imzadan istifadə edən xeyli sayda insan var. Nə vaxt açdırmısınız asan imzanı? Bir il qabaq. Bir il öncə ödəniş neçə manat idi? 25 manat asan imzaya almışam, hər ay 2 manat 50 qəpik ödənirəm. Təxminən ilk ödəniş yadınızdadır mı? Asan imza üçün nə qədər xərciniz çıxıb? Belə 18 manatdır nömrə almaq. Sonra məsələn əlavə çıxıranda 3 manat 50 qəpik dublu kartdır, 2.50-də aylıqdır. Olub, amma bağlamışam da, hal-hazırda yoxdur. Amma ucuz almışdım yadımdadır ki, indiki tariflərdən ucuz idi. Ekspertlər isə düşünür ki, asan imzanın rüsumu artmaqda davam edərsə, bu ölkədə elektron xidmətlərə marağın azalmasına gətirib çıxara bilər. Sevinç Vaqif qızı, Xaliq Babayev, Xəzər Xəbər.